Bu günləri Yomikdən pulu necə Binance-ə atmaq lazımdır. Ümumiyyətlə Binance-də necə işləyirlər, bunları atacağım qrupa. Və xahiş edirəm ki, hamınız diqqətlə baxın. Çünki qrupda bu platformada iştirakçıların sayı çoxdur. Onların hamısına bir-bir yanlarına gedib bunları başa salmaq bizə çətinlik yaradır. Və Binance-i mən App Store-dan yükləmişəm, indi iPhone-da. Samsung-da, başqa telefonlarda Play Market-dən yüklənir. Dili seçirik. İndi burada türk dilidir. Türk dilini seçdim. Binance-ə girmişəm, yükləmişəm. İrəlini basırıq. Burada yazılıb e-posta və ya telefon ilə qayd olun. Məsələn, e-posta ilə mən daxil olacağam. Burada hazırdır məsələn e-posta məndə. İndi mən telefon nömrəsini yazım. Kim istəsə elektron postunu yaza bilər. İndi mən mobil nömrəni yazdım, irəli basıram. Kodu gəldi telefona, həmən kodu bura daxil edəcəm. 732 274. Şifrə, özümüzdən hər hansı bir şifrə yazırıq. O şifrəni yadda saxlamaq lazımdır. Və yaxud da ki, bu formada edin, şeydə qalsın. İtməsin, ya vərəqə falan yazın, yadda qalsın. Davam edirik sonra. Baxın, hansı formada edirəm, o formada şey edeyim. Bu ana parolları, əklə falan, bunları sonra eləyəcək. X-i basırıq. Tamam. Ölkə Azərbaycan, yəni olduğu kimi qalır. Yenə davam basırıq. Adımızı yazırıq. Adımızı çalışaq, məsələn, şəxsiyyət vəsiqəsində hansı formadadırsa, o formada yazaq. İkinci ad, yenə də məsələn, eyni adı təkrar edirik. Soyadı yazırıq. Ölkə Azərbaycanı seçdik. Yenə davam etib basırıq. Doğum tarixi, il günü yazırıq. Bu birinci ildir. İli yazırıq bura, ən birinci olan. Sonra aydır. Ayı yazırıq. Sonuncu da şeydir. Hansı gündə onu yazırıq. Sonra qeydiyyatda olduğu ünvanı yazırıq. Hansı ünvanda oranı yazırıq. Sonra posta kodunu indi mən bilmirəm, indi buradan girib baxacağam indi posta koduna. Yəni məsələn Beyləqanın post indeksi hansıdırsa, bunu internetdən girib baxa bilirsiniz. Google-a yazırsınız, hansı rayonda, qəsəbədir, misal üçün, oranın post indeksi yazırsınız, çıxır.
post indeksi məsələn burada 12.00. Şəhər soruşur məsələn. Beyləqan rayonunda mən Beyləqan yazıram. Ölkə Azərbaycan, yenə davam et. Tamam. İndi kimlik kartıdır. Bu kimlik kartının həm ön üzünü, həm arxa üzünü istəyəcək bizdən. İndi kimlik kartı yaxşıdır ən çox. Burada sürücülük bəlgəsi falan da var, amma kimlik kartı məncə daha etibarlıdır. Sonra arxa özünü çeviririk. Tamamlandı. Yenə davam eti basırıq. İndi burada bu nə deyirsə, burada deyəcək ki, başığı sağa sola elə, yəni yuxarı aşağı elə, onu eləyirik. Gözləri aç bağla, ağzı aç bağla, başını sağa sola elə. Tamam, bu da doğrulandı. Kapatı basırıq. Yükləndi. Biz indi nə edirik? Burada bu adam şəkili var. Bunun üstünə gəlib baxırıq görək bu doğrulanıb yoxsa yox. Baxın burada bəkləmədə yazıbdır. Bu indi ola bilər ki 10 dəqiqəyə, 5 dəqiqəyə, ola bilər yarım saata, hətta bir gün də çəkə bilər. Bu arada girib baxmaq lazımdır ki, bu doğrulandı yazılsın. Doğrulandı yazıldısa deməli Binance yükləndi. Binance sənin o verdiyin bütün məlumatları qəbul elədi. İndi bundan sonra mən baxacağam bu doğrulandı yazılandan sonra bu Yomikdən Binance-ə necə pul atmaq lazımdır. Fon şifrəsi falan yaratmaq məsələləri var. Onları təzədən video kayddan başa salacağım. Çox sağ